Çoxən dərsin mövzusu bu idi ki, kitab və sünnətə tabe olmaqdı. Və orada qeyd elədi ki, biz kitab və sünnət deyəndə, sünnət deyəndə, yəni biz etiqadımızı Qurandan götürürük, bir də hədislərdən. Deməcənsən, orada qeyd elədi ki, eee, sahabelərin sözləri də bura daxildi. Dedi, demədik. Hə. Dəlil nədir? Və ya niyə görə bunu dedik? Hər öşən Do, dəstə var idi. Var idi. Yerəmərsən səbəbiniz. Gedilə bilməz e, bu vacib olmaq. Sən var, var din də dəstə. Keçmişdə <laughs> <laughs> və axırıncı suallara sən cavab verərsən. Mən nə bilərəm. Ni? Mama. Sən keçən dəstə var idi nə? Var idi. Mən və Rəşid də xələfə. O da oturmuşdu. Yo, yo, mən necə izah etmişdim ocaq. Mən o demədim əkin məsələlərdə səhabə. Əhsən. Əhsən. Cavab budur. Çünki bu etiqadi məsələlər o məsələlərdir ki, qeybi məsələlərdir. Səhabə etiqadi məsələdə, qeybi məsələdə ictihad edib öz ağlından nəsə deyə bilər? Hey. Yox. Ona görə qaydadır ki, etiqadi qeybi məsələlərdə səhabənin sözü mərfu hökmündədir. Yəni Allah Rəsulunun, alayhis salat və salamın sözünün dəxminindədir. Məsələn, Misal gətirdik. Vasia kursiyyuhu samawatu wal ard. Allahın kürsüsü göyləri yeri bürüyüb. Kürsü nədir? İbn Abbas deyir, mawduul qadamey, iki ayağın qoyulduğu yer. İndi İbn Abbasın bu sözü etiqadi məsələdir ya yox? Bizə hüccətdir ya yox? Hüccətdir. Çünki qeybi məsələdə İbn Abbas özündən ictihadı ilə nəsa deyə bilərdi? Deməli dəlil dəlil budur. Bu dediyimiz dəlil. Dəlilin hansı növünə aiddir? Bu dərsə aidiyyəti yoxdur. <laughs> Naslı yoxsam təəlil. Təəlildir. Çünki bu Qurandan dəlil gətirmədi, hədis də dəlil gətirmədi. Dəlil nədən gətirdi? Təəlilnə. Təəlil yəni səbəb, illət, Lord ildə desək əqli dəlil. Tam o olmasa da. Bu sual çox vacib sualdır. <laughs> Dis burada atmışıtdın <oturmuştun> sən. Hə. <laughs> sonram bax biz dedik ki, Quran çünki bu şeyləri biz Kesen dərslə boş-boşuna sadalamamışıq. Bunlar hamısı vacib şeylərdir. Baxın, məsələn bu günkü dərsi götürək. İnşallah Allah nəsib etsin, sonram vaxt olar haçansa inşallah dərslər götürərik məsələn rububiyə tauhidi barədə qaydalar. Uluhiyyə tauhidi barədə ad və sifətlər hər tauhidi növ barədə azı bir 50-yə yaxın qayda zikr etmək olar. Yəni hər tauhidi növ barədə 50 dənə dərs etmək olar. Yəni tauhid barədə bir 150 dənə dərsləmək olar. Amma biz bu dərslərdən onlardan 4-ünü 5-ini zikr etlədik. Niyə? Vacib olduğuna görə. Hansı ki bundan sonraki mövzularda bizə kömək eləyəcək. Ha hə, bunu niyə görə dedim? Yəni keçən dərsdə də bu məsələləri ona görə qeydlədi ki, boşundan yox. Məsələn biz deyirik ki, "Ehtiqadda sünnə dəlildir, dəlil deyil." Aha. İndi sual. Əhəd hədislər, çünki biz sünnə deyəndə bir vaxt mutawatir hədislər, bir də var əhəd hədislər. Biz sual qoyduq ortaya. Sual qoyduq ortaya ki, cavabı istəmirəm. Sualın özündən danışıram. Sual qoyduq ki, əhəd ədislər ümiyyətlə etiqadi məsələlərdə dəlildir ya yox? Bu sualı nə üçün bidət təhlil e, yəni ümiyyətlə bu sual niyə görə ortaya qoyulub? Sən izah eləyə biləcəksən? Denə. Göy, denə. Çünki sən keçən dərslərdə mən izah elədim, sən e-mail edəndə hə, mən başa düşdüm. Denə. Yəni bir də nə hadisə ilə deyilməsin də bir də hadisəni yəni ki kökdəndir. Qrafdan heç nə yoxdur. Birinə şərt olmur. Deyənlər ki, hmm. Yəni əhəd hadisdir, məsələn. Bir dənə biz. Məsələn, bir dənə hadisdir əqdə məsələsində. Niyə hüccət olmasın, yəni? Bir olduğu üçün olur. Olsun da. Cavabçı olmur ona görə qəbul olunmur. Yox, yox, bir dəhəli mövqeyin deyirəm. Adam cavabı gəlməmişik. Bir dəhəli deyil ki, bir dəhəlinin çoxsu. Onlar deyirlər ki, yəni bu bizə bəsit gəlmir. Biz deyirik ki, Subhanallah. Əqidədə sünnə hüccətdir. Hədislər hüccətdir. Mən yəni, burada ay. indi sual çıxa bilər ki, yəni buna qarşı çıxan var? Bəli. Amma necə? Birbaşa yox. Bayaq ki təqiyə. Bəli. Birbaşa demirlər, eh? Birbaşa demirlər ki, "Yox, hədislər, yəni səyyəd hədislər əqidədə hüccət deyil." Bunu belə demir. Bunu başqa yolla deyir. Təqiyə budur etiqadda. Deyir ki, "Əhəd hədislər əqidədə hüccət deyil." Hal bu ki, əqidi məsələləri var. Əqidi məsələlərinin elə 99% əhəd hədislərlə gəlib də. Yəni sən desən ki, əhəd hədislər əqidədə hüccət deyil, yəni əqidən 90%-ə qoy qurağa. Çünki hədislər iki növdə axı, var mutawatir, var ahad. Mutawatir məlum. Niyə görə bir də təhlil elədik? Bir də təhlil. Ona görə bu sualı ortaya qoyub ki, onlar deyiblər ki, məsələn, mutawatir hədislər idi də. Varid olan xəbər İnsanda yəqinliyə nə gətirir? Təsəvvürlə ki, məsələn, bir əqidə məsələsidir. Həmin əqidə məsələsi, məsələn, nəyi misal gətirək? Məsələn, Mehdi barədə olan hədislər. Mehdi barədə olan hədislər mutəvatirdir. Yəni 30-a yaxın 30-a yaxın, yəni təxmini 25-dən çoxdur, 30-a yaxın deyək. Hədis varid olur. Ayrı-ayrı sənədlərdir. Ki bu gələcək. Muhammad ibn Abdullah gələcək. Sənət çoxdur. İnsanda bu yəqinliyi əmələ gətirir, yox gətirmir? Gətirir. Və biz misal verdik. Məsələn, Faiq gəlir mənə deyir ki, falan yerdə bir qəza baş verir. Mən buna inanıram. Qəbul etdim. Amma insan da xəta edə bilər, səhv görə bilər. Yəni orada, yəni belə deyirəm, kimsə mənə desə ki, "Andısqı orada qəza baş verir mənə, mən görməmişəm. Andısa bilməyəcəm axı bunun sözünə görə." Çünki ehtimal var. Deməli, Faiqin sözü məndə tam yəqinlik hasil etmədi. Amma gəlib Faiqi görmür. Məsələn, Seyran gəldi, onu görmüyüb. O da 5 dəqiqədən sonra m eyni xəbəri mənə çatdırsa, Düzü ki, orada qəza baş verə. Artıq məndə biraz o, o zən artıq biraz da artdı. 3-cü bir adam gəlsə, 4-cü artıq sənət çoxaldı, tavaətir. Yəni mənə o qəza xəbəri tavaətürən çatdısı yəqinlik hasil oldu. Mümkün deyil. Bir-birlərindən xəbəri olmayan ayrı-ayrı insanlar yalan üzərində ittifaq etsinlər. Əqlən mümkün deyil bu. Sözlük Ona görə qədər... yo dedim axı. Dedim axı, yalan üzərində ittifaq etmələri mümkün olmuyor bir-birlərini görməyən, bir-birlərindən xəbəri olmayan. Bu qeydi qoyduq. Hə, təvatür budur. Hə, Təsəvvürlə ki, bir əqidə məsələsi, məsələn, nuzul. Allahın gecənin son üstə birində yer üzü səmasına enməsi, nuzul sifəti. Bu ehad xəbərlərlə vardır, yoxsa təvatürə. Təvatürə 25-dən çox hədis, o da 30-a yaxın hədis varid olub. Təvatürən, də düzdür? bidətə heç inkar edə bilmirmi baxır. Bu da təvil ediblər. Hə. Ona görə bu sualı qoyublar, deyiblər ki, əgər bu belədirsə, onda əhəd hədisdə, həd ədislər yəqinliyi ifadə etmədiyinə görə, zən ifadə etdiyinə görə, zən üzərində də əqidə qurmaq olmaz. Ona görə deyiblər ki, əhəd hədislər etiqadi məsələlərdə hüccət deyil. Aydındır? Və bunun çox cavabları var, çox cavabları var pis cavab olaraq bir misal gətirdik. Namazda. Əhsan. İzah eləyəm misalı. Yəni namazda səhv namaz və ayət-ül-kursi namaz mətfəssilə onu əhət hərdisdə bir dəfə də onu namazda yeyirlər amma ona etibar edə hə, bilmirlər. Yəni dörd şeydən dörd şeydən Allah səmsə orada duada nə gəlir? Dəccal də bir az abi. Hədis əhədd. <coughs> İndi bir dərcici nəylə mə? Çünki bu hədisin fikir verin, bu bu hədisin iki yönü var. Bir fıqhi yönü var, bir də əqidə yönü. Düzdür? <coughs> bu hədisin fıqhi yönü hansıdır? Əmlə ilə bağlı olan yönü. Namazda. Afər. Salamlardan qabaq bu duanın namazda oxunması bu hədisin fıqhi yönüdür. Əqidəyə görə hansıdır? O duada gələn məsellərə iman etmək. Təsəvvürlü bidətçi deyir ki, fıkı məsələlərdə mən əhəd hədislə əməl edirəm. Amma əqidədə hüccət deyil. Yəni bu demək istəyir ki, fıkı məsələlərdə əhəd hədislə əməl edirəm. Yəni bu duanı namazda oxuyacam. Amma o duanın ehtiva elədiyi mənaya etiqad etməyəcəm. Yəni etiqad etmədiyim dəccalın, etiqad etmədiyim qəbr əzabının şərrindən Allaha sığınacağam. Tamam quttu ya, yox. Tanaquttu. Həmçinin onların deməsi ki, ümumiyyətlə əhəd hədis mütləq olaraq zənn ifadə edir. Bu da xatadır. Əslində xatadır. Amma bu bizim dərs mövzusu deyil, yəni ora girmirəm. Və ən əsas sual, ən əsas bu keçişənlərə də aiddir çünki axırda zikr olunmuşdu. İmam Abu Bakr rahimeullah deyəndə ki, əqidənin əsası Quran, bir də sünnədir. 4 dənə səbəb gətirdi. Dördündən birini de. Əslində belə demək düzgün deyil, işarə eləmək. E, yəni amma eyb etməz. Məcburuq. Məzbur. <laughs> Dördündən biri de. Kimin yaddındadır hansıdır? Deyin. 4 dənə desəm də birini demə. Yox, ayəni demə. Əlim 4 dənə səbəbi ilə. Dəliləri demirik. Yəni 4 dənə əsas gətirmişdi ki, bax bu əsaslara görə kitab və sünnətə tabe olmaq ehtiqadi məsələlərdə vacibdir. Xüsusən də sünnəyə. Yəni sünnən orada xüsusən qeyd edir. Çünki Quran elədir ki, Qurana həm istinad edir. Aydındır. Amma sünnə elədir ki, sünnəyə gələndə Beləlikdə insanların bidətəlinin üzü orada ortaya çıxır. Ona görə xüsusən sünnəyə belə deyək, tabicilikdə, yəni demək ki, sünnə bizim üçün bizim əqidəmizin məsələridir, bunu imam gətirdi. Buna 4 dənə səbəb gədilədi. Birincisi bəlkə də. Birincisi orada çox bəs idi. Birincisi səbəb olardı dedi ki, çünki dedi izkanu məmurin bi ittiba ə e, bibtiba'il kitab və sünnə. Çünki onlar, yəni müsəlmanlar Allahın kitabına və sünnətə təbiictiliklə əmr olunublar. Yəni sünnə, Quran ona görə əqidənin əsasıdır ki, çünki Qurana və sünnəyə tabe olmaq bizə əmr edilib. Tabe olmaq əmr edilib deyəndə nə nəzərdə tutulur? Etikaya daxilmi? Girir. Allah səhvcə deyirmi ki, "Yə ayyuhalləzîna âmanû əti'ullâha və əti'ur-rasûl" Allah və Rəsuluna tabe ol. Allah və Rəsuluna tabe ol. Allah əmr edib, etdi kitab və sünnətə tabeçiliyi. Ölə mən bundan anlayıram ki, deməli mən öz əqidəmi kitabdan və sünnədən götürməliyəm. Kitab və sünnətə tabeçilik nədir? Bu birinci səbəb idi. Ən bəsidir. İkinci? Vacib. Yo, yo. Yo, yo. 4-dən səbəblər. İkinci dedikşi, çünki, çünki kitab və sünnətə tabeçilikdə insanların hidayəti üçün zəmanət var. Və İmam Rəhimeullahın gətirdiyi bütün kəlmələr var ha, hamısı ayələrdən götürüb. Ona görə dərs əsnasında dedi ki, İmam bu sözü ilə Allahın bu ayəsini nəzərdə tutur. İmam bu sözü ilə bu ayə hamısı eee ayələrdən e, götürülmə səbəbləridir. Çünki Allah Subhanahu va Taala buyurur ki: "Fə men ittəba hudaya kim mənim hidayətimə tabe olsa nəticə nə olacaq? Fələ yədil və la yəşka." O azmıyacaq və bədbəxt olmayacaq. Yəni azmıyacaq bu dünyada, bədbəxt olmayacaq yəni axirətdə. Deməli Allah Subhanahu va Taala kitab və sünnətə tabeçilik üçün, tabe olanlar üçün, onların hidayəti üçün zəmanət qoyub ya, yox? Ayda bu fele yadillu azmayacaqlar və la yashqa və bədbəxt olmayacaqlar. Bu ikinci səbəb idi. Çünki biz deyirik ki, ona görə kitab və sünnə bizim etiqadımızın məsərləridir ki, çünki öz etiqadını kitab və sünnədən götürən insanlar üçün Allah tərəfindən onların hidayəti üçün zəmanət var ki, onlar azmayacaqlar. Bu ikinci səbəb idi. Və üçüncü səbəb nə idi? Dedi? dedi ki, e, yox. Üçüncü səbəb. Dedi ki, çünki eee peyğam, yəni Allahın vədi var ki Quranda. Peyğəmbər sallallahu əleyhi və səlləm bizi hidayətə yönəldəndə məşhudanlərün bi-ənnə nəbiyyəhum yəhdi ilə sırətin müstəqim. İmam belə deyir ki onlar üçün Allah tərəfindən bir şahadət var. Vəd var ki onların peyğəmbəlləri doğru yola yönəldəndir. Yəni rahat ola bilərsən. Ehtiqadı bu məsdərdən götürsən bu yol səni hidayətə aparır. Və bununla İmam hansı ayəyə e, işarə edirdi? Allah subhəna tənə bu ayəsində Allah azza və cəllə rəsuluna xitab edir ki Ə və innəka latəhdi ilə sıratə müstəqim həqiqətən də sən doğru yola hidayət edənsən. Bəs Allah səvhəllahu təala Quranda buyurur ki, yəhdi men yəşə və yudillu men yəşə. Allah istədiyinə azdırır və istədiyinə hidayət verir. Hidayət verən Allah deyil. Bəs ayədə deyir ki, ayədə deyir ki, ey peyğəmbər, sən doğru yola hidayət edənsən. Orda nə dedik? Əgər <coughs> təbliğ etsən təbrik edərik onu. Deməli hidayətin neçə növ var? Hidayətul irşad. Yəni çatdırma, təbliğ etmə mənasında olan hidayət. Ona görə bu ayəçi var. Va innə kelətəh tilə sıratə mustaqim. Həqiqətən səni doğru yola hidayət, yəni doğru yola yönəldirsən, doğru yola dəvət edənsən. Aydındır, amma təvfiq hidayəti, qəlblərin hidayəti Allah səbacəllənin əlindədir. Və 4-cü səbəb olaraq nəyi zikr etdik? Çünki İmam Rəhimlullah qeyd etdi ki, və muhəzzərin fi mukhālafatih. Həmçinin onlar təhsir olunublar. Yəni kim ki peyğəmbər sallallahu əleyhi və səlləmə mukhalif olsa, Allah tərəfindən onun üçün vəid var. Fitnə, bəla Bir də azabul ali, şiddətli əzab. Allah fədid. Bu da 4-cü səbəbdir. Yəni Allah Rəsulunun yoluna m xalif olmaq olmaz. La bununla da hansı ayə işarə etdi? Fəlyahzarillazina yukhalifuna an amrihi. Onun, yəni peyğəmbərin yoluna, sünnəsinə m xalif olanlar həzər etsinlər. Özlərini gözləsinlər. Nədən? Əntusibahum fitna au yusibahum azabun ali başlarına gələ biləcək fitnədən, bəladan və bir də şiddətli hesabdan özlərini qorusunlar. Bu 4 səbəbə görə İmam Rəhməllah deyir ki, nədir? Biz öz ehtiqadımızı, dinimizi kitab və sünnədən götürürük. Çünki sünnəyə tabe olmaq əmr edilib. Sünnəyə tabe olmaqda bizim hidayətimizin zəmanəti var. Çünki Allah Rəsululu bu ümməti hidayətə, doğru yola aparan murşiddir və bir də çünki bu yola mukhalif olana Allah tərəfindən əzab zədi var. Aydındır? Bu 4 səbəb